Axşamınız xeyir. Bu videoda Excel xanalarında rəqəmlərin qarşısında 0 ədədini necə qoya bilərik və yaxud da 0 ədədini necə saxlaya bilərik, o barədə danışacağıq. Bildiyimiz kimi nümunə üzərindən baxsaq, fərz edək biz hər hansı bir SSN nömrəsi yazmaq istəyirik və yaxud hər hansı bir fin kod yazmaq istəyirik və o fin kod 0-dan başlayırsa, fərz edək 0 123 456 deyək belə bir kodumuz var. Enter basdığımız zaman gördüyümüz kimi Excel həmin sıfırı buradan silir. Və yaxud deyək ki, maşın nömrəsi olsun, hər hansı bir kod olsun. Sıfırdan başlayan zaman biz o kodu düzgün yaza bilmirik burada. Ona görə bu böyük problem yaradır Excel istifadəçiləri üçün. Ən çox da bu videonu çəkməkdən məqsəd odur. Vahid hesabat verən şəxslər EGOV sistemindən işçilərin sayını Excel-də götürdükdə işçilərin sosial sığorta nömrələrinin qarşısında olan sıfırlar düşmür. Və bu da böyük problem yaradır. Gərək sonradan həmin sıfırlar bir-bir müəyyənləşdirilib əllə yazılsın. Demək, bunu yazmağın bir neçə üsulu var. Birinci və sadə üsulu həmin xanada rəqəmin qarşısından bax belə işarə qoyuruq. Daha sonra biz onu yazsaq olduğu kimi qalacaq. Lakin bu effektiv üsul deyil. Bunu bütün xanalar üçün gərək bir-bir yazılsın. Sizdə Excel cədvəli iri olduqda, məsələn 500 min işçi sayı olduqda onları bir-bir yazmaq kifayət qədər vaxt aparan olur. Ona görə bunun funksiyonuna baxaq. Demək, burada bir neçə funksiyanın qarşılıqlı tətbiqini həyata keçirəcəyik. Və əsasən if funksiyası. Burada baxaq, mən if funksiyasına bildirirəm ki, əgər len uzunluq deməkdir. Yəni, hər hansı bir xananın uzunluğu və yaxud da böyüklüyü. Mən if funksiyası vasitəsilə deyirəm ki, əgər bu xananın əgər bu xananın uzunluğu 13-dən kiçikdirsə, burada 13 şərtidir. Çünki sosial sığorta nömrələri 13 rəqəmdən ibarət olur. Sizdə fərqli ola bilər. Yəni, başqa məsələlər üzərində işləyərkən bu fərqli ola bilər. Əgər 13-dən kiçikdirsə, 0, ikinci növbəti funksiyamız gələcək, təkrarlama funksiyası. Repeat funksiya deməkdir, yəni təkrarlamaq. Yəni burada 0 ədədini neçə dəfə təkrarlanmasını bildiririk funksiyaya. 0 ədədini demək 13-dən çıxmaq şərti ilə bax bu rəqəmi 13 rəqəmini bu xanada yerləşən rəqəmin uzunluğundan daha doğrusu 13 rəqəmindən bu xanada yerləşən rəqəmin uzunluğunu çıxır. Əgər kiçikdirsə, bəli, bu xanadan çıxır və deyilsə, xananın özünü qaytarsın. Yəni, bu xanadakı rəqəm 13-ə bərabərdirsə, həmin rəqəminin özünü qaytarsın. Aha, gördüyümüz kimi 13 rəqəmini qaytardı bizə. 13, daha doğrusu, buradakı xanadakı ədədin qiyməti 13 ədəd oldu.